bilirsiniz necədir? Məndən soruşsalar ki, filan kəsi, filan kəsi, filan kəsi, lənətləmək olar ya yox? Mən ilk cavabım belə olacaq, xeyr, lənətləmə. Bəs nə edeyim? Tanı. Mənim məsləhətim budur. Hazreti Ömer hakeza, Resulullah Aleyhisselatü Vesselam kaç tane hadisinde buyurmuştur ki, benden sonra peygamber gelecek olsa Ömer olurdu diye. Kur'an Ömer'in kalbi, Ömer'in niyeti, Ömer'in itikadı ve Ömer'in yaşayışı üzerine inmiştir diye söylemiştir Resulullah Aleyhisselatü Vesselam. Yani bu kadar mütavaattır. Aleyhisselamın özü bize numunedirse, Aleyhisselamın hayatına siz bakın, Hazreti Aleyhisselam hatta neylense razılaşmadığı insanlarla belə davranmayıb. Bütün xəlifələr, üç xəlifənin hər üçü ilə üçünə məşvərət, məsləhət verib. Müxtəlif məsələləri çatdırıb. İkinci xəlifə Romalılarla müharibəyə gedəndə Həzrəti Əli dedi ki, sən hara gedirsən, qabağa düşüb gedirsən. Sən İslam cəmiyyətinin rəhbərisən, sən pənah yerisən, sığınacaqsansa, sən özün dayan, sərkərdələri göndər. Çünki hamı sənə sığınır. Hər kəs desə, lənət oxuyun, Ayşə xanımı təhqir eləyin, xəlifələri təhqir eləyin, onlara deyələr, imamları təhqir eləyin, müştəhidləri təhqir eləyin, müştəhid də bu sözü desə səhv eləyir, deyir. Biz müctəhidlərimiz başda olmaqla Cənab-ı Əbu Bəkirə, Ömərə, Osmana, Ayşə xanıma və digərlərinə hörmət edəcəyik. Ancaq bu hörməti Muaviyyəyə, Yezidə etməyəcəyik. Eyni zamanda bu hörmət tarixi dəlillərin inkarı anlamına da gəlməyəcək. Biz şiələr bunu qəbul edirik ki, əgər əhlüsünnə qardaşlarımız tarixdəki hadisələr zamanı olsaydılar, Kərbəlada və digər yerlərdə olsaydılar, Həzrət Hüseyn və digər əyimmə əleyhissəlamın haqqını müdafiə edərdilər. Ləmmə iyə Amar qudarat Fatmi varəl bəb və kəsərlə dələ və əsqat və ənə xilafi dud əhlüsünni rivayə sahih. وأنا خلافي ضد أهل السنة الرواية صحيحة الرواية صحيحة السؤال جاء عمر وضرب فاطمة وكسر ضلعها ها الآن ليست هذه النقطة وعمر كفر النقطة وعمر كفر النقطة وعمر كفر أنا الآن أقر وأعترف بالنظر الأدلة أن فعلا عمر طارق دار فاطمة أيها الأخوة عمر طارق دار فاطمة عمر بودفرست شرافا بودفرستی بلاشکا مجنم بود محمد و آله الطاهرین و لعن اعداءهم اجمعین سیما ابا بکر و عمر و عثمان و عائشة و حفصة و قتلت الحسین علیه السلام امام زیران برمون کندن یک مرتبی یک اللهم لعنی جبت رفتارون 70 میلیون از شما گناه 70 میلیون به شما درجه میدید 70 میلیون به شما حسنه میدید لعن بر عمر و ابا بکر لعنت الله لعنت الله علیه لعنت الله علیه که بابان المؤمنین حسن سنمه قریش لعنت الله لعنت الله عليه وابنتيهما لعنت الله عليهما وابنتيهما دو دخترين دو نفر فاضلين لعنت الله دخترهما لعنت الله بما عبد الله بن زبير أخبرهم أنه قادم ركب من بني تميم على النبي بني تميم tayfasından çok hassas bir kelimedir buradaki vacibdir bilir tanış olmalıyıq. Bəni Təmim qəbiləsindən bir dəstə gəlir Həzrət Rəsulullah Muhammed sallallahu aleyhi ve sellem. Fəqalə Əbu Bəkr.
Ebu Bekir dedi, Emir el-Ka'ka ibn Ma'bed. Üzün tutur Peygamber'e, Ebu Bekir, Emir, Beni Temim'in üstünde, seninle Beni Temim arasında elçi, hemen bu şahs olacak. Ka'ka ibn Ma'bed. Ka'ka ibn Ma'bed. Emir, yani onu emir sahibiyle. Peygamber'e diyor Ebu Bekir. Fekale Ömer, bel emir el-Akra ibn Habis. Ömer dedi, hayır. Akra ibn Habis olacak onların emiri. Hazreti Resulullah oturup emri vermeli o. Ama bunlar ikisi deyip teklif irəli sürürler helalik. Teklif. Qaqa olacak Beni Temim'le senin aronda vasitə elçi. Ömer deyir yok. Hemen bu Habis olacak. Dikkat edin. Akra ibn Habis. Biri Qaqa ibn Ma'bedi məsləhət görür. Ebu Bekir. Ömer ise Akra ibn Habisi. Fekale Ebu Bekir ma eredte ileyye illa hilafi. Sen Ömer mene zid çıkmak istiyorsan. Fekale Ömer ma eredtu hilafeke. Hayır, sana eks zid çıkmak fikrim yoktu. Fetemaraya. Deyir, o kadar spor elediler, o kadar münakişe elediler. Hatta irtefaat esvatuhumma. O iki neferin sesi erşe kalktı. 13 ildən sonra, 13 ildə Hazreti Resulullah'dan bir yerdeyim. Bir yerdə. Evim de evine bitişik, hara gedib de düşmüşem dalıyacağım. 13 ildən sonra yanında kışkırıram. Ey filan kes belə filan filan. O da kışkırır mənsümə. Mən deyirəm, o deyir. Mən deyirəm, o deyir. Həzrət Rəsulullah çox həyalı insan olub. Səsin çıxartmır. Allah qarışır işə. Allah qarışır işə ki, susun. Belə söz deyib Allah, bəli. Dikkat edin. Bu hədisi tamamlayayım. Fətəmaraya münaqişə elədilər bunlar ikisi. Hətta irtifaat əsfatuhuma. Bunların səsi ucaldı. Fənəzələ fi zəlikə. Bu hadisədə ayə nazil oldu. Hücurat suresinin 1-2-3 ayələri bunların haqqında nazil olub. Ya eyyuhəlləzina amənu la tuqaddimu beynə yediyillah və rəsulihi. Ey iman getirmiş şəxslər, nə sözdə, nə hərəkətdə, nə olursa olsun Allah və rəsulundan önə keçməyir. Allah qadağan eləyir. Önə keçmə. Vəttəqullah, qorxun Allahdan. İnnallaha semi'un alim. Allah Teala her şeyi bilen ve işidendir. Ya eyyuhellezine amenu la terfa'u esvatakum fevka savtin nebi. Ey iman getiren şəxslər, Resulullah'ın yanında sesinizi Resulullah'ın sesinden yukarı ucaltmayın. Yaxşı ucaltsam ne olacak? Necə bəziləri ucaldıb, hədis dedi. Ne olacak? En tahbita a'malakum ve entum la teş'urun. Siz hiss eləmədən əməlləriniz puç olacaq. Cihad, nəfəqə, namaz, oruc. Bir dənə səsi qalxız Resulullahın yanında. Allah deyir ki, əməlün nədir? Puçdur. Səhih Buxari deyir ki, bu ayələr nazil olub Əbu Bəkrinə, Ömərin haqqında. Amorhum, Ali, Ali, Amorhum, Ali, Ali, Amorhum, Ali.